Bir neçə gün əvvəl Kürdəmirdə qadının ağır yanıq xəsarət alması barədə xəbər vermişdik. Olayın bədbəxt hadisə deyil, ailə münaqişəsi zəminində törədilən cinayət olduğu ortaya çıxıb. Təfərrüatları barədə video materialımız var, izləyək. Belə ki, Hüseynov güya barışmaq məqsədi ilə Bakı şəhərində valideynləri ilə kirayədə yaşayan keçmiş həyat yoldaşı Şura Əmirovanı rayona dəvət edib. Bundan sonra isə əvvəlcədən ona məxsus traktorda saxladığı benzini qadının üzərinə tökərək yandırıb. İzi itirmək üçün Əmirovanı başqa bir avtomobillə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparıb. Nurlan Hüseynov hadisə yerinə gələn çəkiliş qrupumuza yanlış məlumat verərək, güya qadının hamamın ocağını yandırarkən səhvən dizel əvəzinə benzin tökdüyünü, nəticədə güclü alovun onu yandırdığını deyib. İzi itirmək üçünsə özünə də yüngül yanıq xəsarəti yetirib. Ağır yanıq xəsarəti alan Şura Əmirova vəziyyəti ağır olduğundan Bakıda yerləşən ixtisaslaşmış xəstəxanalardan birinə göndərilib. Qadın müalicədən sonra özünə gəlib və yaxınlarına onu keçmiş əri Nurlan Hüseynovun qəsdən yandırdığını deyib. Kürdəmir rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Hüseynov şübhəli şəxs qismində saxlanılıb. İlkin dindirmə zamanı əməlini etiraf edib. 1989-cu il təvəllüdlü Kürdəmir rayon Muğanlı kənd sakini Hüseynov Nurlan Üzeyiroğlu 9 iyun 2020-ci il tarixdə saat 04 radələrində idarə etdiyi traktorla keçmiş arvadı Əmirova Şura İslam qızı ilə Kürdəmir şəhərində kirayə yaşayacaqları evə gedərkən Kürdəmir rayon Çöhrəlin kəndi ərazisində Şura Əmirova ilə aralarında qısqancılıq zəminində yaranmış münaqişə zamanı əvvəlcədən traktorla saxladığı butulkanın içərisində olan benzini Şura Əmirovanın üzərinə töküb, alışqanla qəsdən yandırmış və ona 3-cü, 4-cü dərəcəli termiki yanıq xəsarətləri yetirmişdir. Bizim onu aramızda çoxdanlı olan anlaşılmazlıqlar var idi. Yavaldı, gəldi bu nəticə axırıda oldu. Olmaz idi. Məhələ qəddər insandı. Məhər kimi şöyle girilmiş. Oldu da, mən də belə aldım. Mən də həyat belə getirdim. Cütlüyün bu nigahdan iki az yaşlı uşağı var. Hazırda Nurlan Hüseynov barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş açılıb. Araşdırmalar davam etdirilir.